Azərbaycanda toyda qeyri-adi hadisə yaşanıb. Hadisə Bakıdakı şadlıq saraylarından birində baş verib. Bəy öz atasını və müğənnini toyundan qovub. Hadisə müğənninin açıq-saçıq geyimi səbəb olub. Məlumata görə atanın başı toydan çox həmin müğənniyə qarışıb. Onunla çox rəqs edib və uzun müddət ətrafında dolaşıb. Bu da bəyin xoşuna gəlməyib. Nəticədə əsəbləşən bəy atasını və müğənnini toydan qovub. Xanım müğənninin adı çəkilməsə də onun tanınmış və fəxri adı olduğu bildirilir.